2 fevral Azərbaycan gəncləri günü ərəfəsində Miqrasiya könüllüsü İctimai Birliyinin 2020-ci il könüllülər ilində görülmüş işlərin hesabatı, o cümlədən miqrasiya könüllülərinin himninin və klipinin təqdimatı keçirildi. Tədbirdə Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov, Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov, Miqrasiya könüllüsü ictimai birliyinin idarə heyətinin üzvləri və bir qrup fəal gənc, o cümlədən himnin yaradıcı heyət üzvləri, xalq artisti, bəstəkar Eldar Mansurov, Qaya Dövlət Ansamblının solistləri iştirak etdi. Miqrasiya orqanlarında gənclərlə, o cümlədən könüllərlə aparılan işin səmərəliliyi təşkilindən bəhs edən Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov miqrasiya könüllülərinin fəaliyyətini məmnunluqla qeyd etdi də bu ildən irəli gələn problemlərə, çağırışlara uyğun könüllər aktiv sər göstərmişdi. Biz bunu xüsusilə miqrasiya könüllərinin fəaliyyətində daha yaxın müşahidə edə bilərik. Bu həm ölkəmizdə həssas kateqoriya saydığımız yaşı 65-dən yuxarı olan şəxslər, əlilliyi olan şəxslər. Düzdür, bizim xidmət daha çox əcnəbilərlə işlədiyi üçün əcnəbi vətəndaşlarla bizim könüllər təşkilatında daha çox əcnəbi şəxslərə yönəlik layihələr həyata keçirir. Amma hesab edirəm bu dövrdə də kifayət qədər aktiv işləyə bildilər və həmçinin vətən müharibəsi dövründə də bizim könüllərimiz bu prosesdə ə deməli aktiv sər göstərdilər, həm informasiya müharibəsində, sosial şəbəkələrdə, elektron resurslarda, həmçinin müəyyən hə, sosial xarakterli tədbirlərin keçirilməsində çox aktiv iştirak etmişdilər. Daha sonra miqrasiya könüllülərinin fəaliyyəti və cari ildə nəzərdə tutulan layihələr barədə hesabat təqdim olundu. Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov çıxışında miqrasiya könüllülərini təbrik edərək onlara gələcək fəaliyyətlərində uğurlar arzuladı. Tədbirdə ötən il ərzində fərqlənən könüllülərə Vüsal Hüseynov və Fərid Cəfərov tərəfindən diplomlar təqdim edildi. İlkin Əliyarlı. Tədbirin sonunda Dövlət Miqrasiya Xidmətinin dəstəyi ilə Miqrasiya könüllülərinin və Qəya Dövlət ansamblının birgə layihəsi olan Miqrasiya könüllülərinin himninə çəkilmiş video klip təqdim edildi. Qeyd edək ki, Miqrasiya könüllüləri himninin musiqisi bəstəkar Eldar Mansurova, sözləri isə Dövlət Miqrasiya Xidmətinin İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi Elnur Kələntərliyə məxsusdur. Himni Könüllülər Qəra Dövlət ansamblinin solistləri ilə birgə ifa ediblər.